Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində tibb xəbərlərinin vaxtıdır. Studiyada Günel İbadovadır. Xatırladım ki, xəbərlərin baş sponsoru Baku City Hospitaldır. Keçid edək xəbərlərimizə. Dünya Səhiyyə Təşkilatı Mpox virusu ilə bağlı az təminatlı ölkələrə dəstək olmağa səsləyib. Baxaq görək, bu açıqlamasına hansı dövlətlər cavab verib. Ümumdünya Səhiyyə Təşkilatı Mpox diaqnostik testlərinə sürətli çıxışı təmin etmək üçün istehsalçılara çağırış edib. Ümumdünya Səhiyyə Təşkilatı in vitro diaqnostik Mpox istehsalçılarından fövqəladə hallarda istifadə siyasına daxil edilmək üçün bu məsələyə diqqət etmələrini xahiş edib. Xüsusilə aşağı gəlirli ölkələrdə effektiv diaqnostikaya ehtiyac barədə istehsalçılarla davamlı müzakirə aparıb. Test insanların mümkün qədər tez müalicə alması və virusun yayılmasının qarşısını almaq üçün çağırdı. Qeyd edək ki, 2022-ci ildən bəri Ümumdünya Səhiyyə Təşkilatı dünya üzrə təxminən 150 min Mpox diaqnostik testlər təqdim edib ki, bunun da 4-də 1-dən çoxu Afrika regionundakı ölkələrə göndərilib. Ümumdünya Səhiyyə Təşkilatı yaxın həftələrdə Afrika ölkələrinə daha 30 min test təqdim edəcək. Rusiyada, Ermənistanda və Avropanın bir sıra ölkələrində ağcaqanadların yaydığı Nil virusu xəstəliyi artmağa davam edir. Bugün həmin virusdan 5 nəfərin öldüyü ilə bağlı xəbər gəlib. Qərbi Nil virusundan ölənlərin sayı 5-ə yüksəlib. İspaniya Səhiyyə Nazirliyinin məlumatına görə Əndəlus bölgəsində ölənlərin sayı 5-ə yüksəlib. Daha 10 nəfərin isə yoluxduğu təxmin edilir. Sevilyada 2 ölüm hadisəsindən sonra İspaniyada Qərbi Nil virusunun yayılması ilə bağlı narahatlıqlar artıb. Qərbi Nil virusunu daşıyan ağcaqanadlar Guadalquivir çayı yaxınlığındakı şəhərlərdə, o cümlədən Corrêa de Rio-da tapılıb. Bu ayın əvvəlində şəhər sakinləri hökumətə infeksiyanın qarşısını almaq üçün daha təsirli tədbirlər görməyə çağıraraq nümayişlər keçirilib. Ümumdünya Səhiyyə Təşkilatının məlumatına görə yoluxanların 80%-i simptomsuz keçir və xəstəliyin daha da ağırlaşması nadir haldır. Təşkilat 50 yaşdan yuxarı şəxslərin və immun sistemi zəif olanların ən yüksək risk altında olduğunu bildirir. Mütəxəssislər zərər çəkmiş ərazilərin sakinlərinə həşərat qovucu vasitələrdən istifadə etməklə, uzunqol köynək və şalvar geyinməklə, ağcaqanadların aktivliyinin ən yüksək olduğu vaxtlarda axşam və səhər saatlarında evdə olaraq özlərini qorumağı tövsiyə edir. Yeni ixtiralar özləri ilə yeni xəstəliklər gətirir. Vep çəkən insanların xəstəliyi də var. Və 2024-cü ilin fevral ayından etibarən Evvali adlı xəstəlik kəşf olunub və bu xəstəlik ancaq vape və elektron siqaret çəkən insanların ağciyərində formalaşan xəstəlikdir. Hətta deyirlər ki, simptomları koronavirusun da simptomlarına bənzəyir. Rusiya Səhiyyə Nazirliyi vape və elektron siqaretlərin yaratdığı yeni xəstəlik barədə xəbərdarlıq edib. Rusiya İdarəsinin yaydığı bəyanatda deyilir ki, Dövlət Statistika Xidmətinin məlumatına görə 2009-cu ildən 2023-cü ilə qədər Rusiyada siqaret çəkənlərin sayı 41%-dən 30%-ə qədər azalıb. Lakin xüsusilə vape və elektron siqaretlərə sürətli asıllıq problemi qalmaqdadır. Yeni xəstəlik Evvali adlanır. Bu, elektron siqaret və siqaretlərin istifadəsi nəticəsində yaranan kəskin ağciyər xəstəliyidir. Xəstəliyin ilk əlamətlərindən biri həzm sisteminin pozulmasıdır. Digər simptomları isə COVID virusunun simptomları ilə oxşardır. Hərarət, zəiflik, halsızlıq, öskürək və nəfəs darlığı. Artıq həkimlər də onlayn işləyə biləcək. Necə? Sizə 5G aparatları barədə məlumat vermişdik. Bu aparatlar vasitəsilə həkimlər bir otaqda oturub əllərinə onlayn xüsusi bir qurğular taxacaqlar və hardasa uzaqda olan başqa bir pasiyenti əməliyyat eləyə biləcəklər demişdik və bunun üzərində də böyük işlər aparılırdı, tədqiqatlar davam eləyirdi. Nəticədə isə dünyada ilk dəfə həkim uzaqdan bir nəfəri əməliyyat eləyib. Detallara baxaq. Cərrahlar uzaqdan mürəkkəb əməliyyatlar həyata keçirməyə başlayıb. Çində olan cərrah xəstədən 5000 kilometr məsafədən ağciyərdəki şişi çıxarmaq üçün əməliyyat keçirib. Əməliyyat Kaşi 2-ci xalq xəstəxanasında məsafədən robotlaşdırılmış sistemdən istifadə edilməklə baş tutub. Əməliyyatı Şanxay xəstəxanasından professor Liu Qingguan digər mütəxəssis qrupu ilə birgə həyata keçirib. Qabaqcıl 5G şəbəkə imkanlarından istifadə edərək Şanxaydakı mütəxəssislər bir şişi uğurla çıxarmaq üçün cərrahi robot uzaqdan idarə edib. Bu tibbi hadisə Çində robot-torakal cərrahiyyənin inkişafında mühüm mərhələ kimi qeyd olunub.
Əməliyyat mövzusu gəlmişkən, Rusiyada bir xanımın əli biləyindən tamamilə qopub düşüb və həkimlər 7 saat ərzində onun əlini geri tikiblər. Cərrahlar qızın tamamilə kəsilmiş əlini tikib. Qız Sankt-Peterburq adına təcili tibbi yardım institutuna yerləşdirilib və cərrahlar ağac emalı dəzgahında tamamilə kəsilmiş əli yenidən 28 yaşlı qıza bağlaya bilib. Əməliyyat 7 saat davam edib. Həkimlər əməliyyat mikroskopundan istifadə edərək kəsilmiş damarları, arteriyaları və tərəlləri və sinirləri bərpa edib. Xəstənin vəziyyəti stabil olduğu və özünü yaxşı hiss etdiyi bildirilib. Ümumiyyətlə, stresdən necə çıxırsınız? Əgər nəyəsə çox qəzəblənmişsinizsə, əsəbləşmişsinizsə, bunu özünüzdə necə həll edirsiniz? Mənə bu sualın cavabı çox maraqlıdır. Qazaxıstandan bir hadisə ilə gəlmişik. Məsələ burasındadır ki, nigaha bir neçə gün qalmış, gəlin toydan imtina eləyib. Sizcə, bəy, nə eləyib? Qəzəblə ətrafı bir-birinə qatmaq, yoxsa mövcud situasiyanı sona qədər yaşamaq. Streslə üzləşəndə seçiminiz nə olur? Qazaxıstanda bəy öz toyunu gəlinsiz edib. Nigaha bir neçə gün qalmış xanım ərə getməkdən imtina edib. Bəy isə çəkilin xərcləri və hazırlanmış qonaqlığı ləğv etmək yerinə özünə təntənəli toy keçirib. Cavan oğlanın bu hərəkəti stresdən hoppanmaq cəhdidirmi? Sualı Baku City Hospitalın psixiatrı Həlimə Qəmərlinskaya ünvanladıq. Bir tərəfdən qəribə bir hərəkət kimi görsənir, nişanlısı ondan ayrılır və bu stres yaşayır, ola bilsin ki, üsyan eləyərək toyunu keçirdir. Digər tərəfdən də ola bilsin ki, çox pragmatik bir insandır, sadəcə onun şəxsiyyət xüsusiyyətlərini bilmirik deyə dəqiq demək olmur. Bəlkə o bunu bir proje kimi qəbul eləyib, pul xərcləyib, sərmayələr var. Ona görə də deyir ki, elə dostlarım üçün, qohumlarım üçün bir tədbir keçirdək, yeyib içib əylənək. Hər halda bu hərəkət, ümumiyyətlə bu tədbir təbii ki, bir mənalı ətrafdakıların tərəfindən normal qəbul olunmayıb ki, sosial mediaya düşüb. Stres bədənin xarici və ya daxili mühitdəki dəyişikliklərə adaptiv reaksiyadır. Vəzifəsi bədəni xilas etmək, sağ qalmasına kömək etməkdir. Stres reaksiyası zamanı kortizol, dopamin, adrenalin, norepinefrin kimi xüsusi hormonların gücü bir şəkildə sərbəst buraxılması baş verir. Bu hormonlar bədəni döyüşə hazırlayır və mümkün qədər qan təzyiqini yüksəldir, qan damarları daralır və ürək döyüntüsü sürətlənir. Alimlər stresdən qurtulmağın bir neçə üsulunu təklif edir. Onlardan ən maraqlısı üşüməkdir. Alman mütəxəssislər donma hissini məsləhət görürlər. Onlar gərginliyin soyuqda keçdiyini sübut edib. Hədsiz soyuq mühitdə beyin qeyri-ixtiyari sevinç hormonunu, yəni serotonin istehsal etməyə başlayır. Bununla bərabər dadlı yemək, bir dəfəyə bir litr su içmək, yuxuya getmək, çox sürətlə qaçmaq və dərindən nəfəs almaq da stresdən sürətlə çıxmağın ən effektiv üsulları sayılır. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Tibblə bağlı maraqlı məlumatları həm də sağlamolun.az saytından əldə edə bilərsiniz. Xatırladım ki, xəbərlərin baş sponsoru Baku City Hospitaldır. Bütün xəstəliklərinizi vicdanlı həkimlərə məhz Baku City-də həvalə edə bilərsiniz. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.